Ermənistan Türkiyə silahlı qüvvələrinin də Qarabağ savaşında iddia etməsi ilə əslində artıq bu savaşda uduzduğunu və çarəsiz olduğunu sübut etmiş oldu. Bu açıqlamaları Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Qətər mediasına verdiyi açıqlamalar zamanı daha doğrusu bu ifadələri işlədib və bundan başqa Türkiyə Prezidenti həmin bu açıqlamaları zamanı onu da bildirib ki, Ermənistan 30 ildir Azərbaycana qarşı işğal siyasəti həyata keçirir və Azərbaycanın torpaqlarını işğal edib ki, Azərbaycan 30 ildir ki, bu məsələnin sülh yoluyla həll ediləcəyinə ümid edir. Lakin 30 il masa arxasında aparılan danışıqlar heç bir nəticə vermədi və regionda sülh yaradacağını iddia edən ölkələr də bu istiqamətdə heç bir müsbət nəticə verən addımlar ata bilmədi və sonuçda bu problem dalana dirəndi və Azərbaycan haqlı olaraq Qarabağ uğrunda işğal altında olan torpaqları üçün mübarizə aparmağa başladı. Bu açıqlamaları eləyib Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və bundan başqa bildirib ki, Türkiyə bugünə qədər olduğu kimi bundan sonra da tək millət, iki dövlət şüarı ilə haqlı davasında Azərbaycanın, dövlətinin və xalqının yanındadır. Ondan başqa qeyd olunur ki, Azərbaycanlı qardaşlarımıza dəstəyimizi bütün imkanlarımızla davam elətdirəcəyik və bu bölgəsəl sorunun, yəni problemin çözümü üçün bütün imkanları səfərbər etməli olan ölkələr də anlamalıdır ki, bütün beynəlxalq təşkilatlar da başa düşməlidir ki, Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarından çıxmalıdır. Qeyd edim ki, Hulusi Akar da bu məsələ ilə bağlı, yəni Qarabağda davam edən şiddətli döyüşlərlə bağlı, Azərbaycanın haqlı mübarizəsi ilə bağlı növbəti dəfə danışıb və bildirib ki, mülkülərin Ermənistan tərəfindən hədəfə alınması son damla oldu. Eşidək Türkiyənin Müdafiə Nazirini. 30 yıldır Azərbaycanın öz topraklarının %20'sinin işgal edilmesine ses çıkarmayanların ateşkes çağrısı yapmak yerine işgalci Ermenistan'ın Karabağ'ı terk etmesini sağlamaları doğru ve daha hakkaniyetli olacaktır. Gence kentinde masum sivil halka karşı roket ve yasaklanmış mühimmatla yaptığı saldırıları da Ermenistan'ın caniliğini, barbarlığını ve gerçek yüzünü en açık şekilde göstermektedir. Ermenistan savaş suçu işlemektedir. Bunun herkes tarafından bilinmesi gerekmektedir. Bu saldırganlık karşısında Azerbaycan artık öz topraklarını Ermeni işgalinden kurtarmak, işgal altındaki halkının hak ve hürriyetini geri almak için harekete geçmiştir. Azerbaycan silahlı kuvvetleri kendi başına zaferi elde edebilecek, işgal altındaki öz topraklarını kurtaracak azim ve kararlılığa sahiptir. Ermenistan yalan ve iftiraları bırakıp terör örgütleriyle asıl kendisi işbirliği yapmayı kesmeli, bu teröristleri ve paralı askerleri göndermeli, işgal ettiği Azerbaycan topraklarından da derhal çekilmelidir. Bir 30 yıl daha oyalamaya tahammülümüz yoktur. Bəli, qeyd edeyim ki, Ermənistan, yəni düşmən tərəf Azərbaycanın şəhərlərini ateşə tutmaqda davam edir. Mülki vətəndaşlar yenə də hədəf alınıb və Real TV-nin cəbhənin müxtəlif istiqamətlərində olan müxbirləri, xüsusi müxbirləri, yəni həmkarları ən son məlumatları sizə təqdim edirlər və təbii ki, Türkiyə bürosu olaraq da Türkiyədə Qarabağ savaşı ilə bağlı edilən ən son açıqlamaları da təqdim edirik. Real TV-ni izləməkdə davam edin.